Mobil şöbə əlavəsində Bank Respublika kartı ilə necə qeydiyyatdan keçə bilərəm? Tətbiqi yükləyib işə saldıqdan sonra ilk açılan qeydiyyat səhifəsində mobil nömrənizi daxil edin. Kart nömrənizin son 8 rəqəmini və kart müddətinin bitmə tarixini daxil edin. Mobil nömrənizə göndərilən SMS təsdiq kodu mobil şöbə tərəfindən avtomatik oxunacaq. Daha sonra tətbiqə giriş etmək üçün 5 rəqəmli giriş kodunu təyin edin. Növbəti səhifədə həmin kodu daxil etməklə və ya barmaq izi vasitəsilə giriş edə bilərsiniz. Əlavəyə daxil olduqdan sonra siz öz bank məhsullarınızdan faydalana bilərsiniz.